2019 fiskal test toplusunda impulsun saxlanma qanununa aid bir məsələ həllə tanış edəcəm. Məsələ səhifə 135, 13 nömrə testi. Məsələ şərti belədir ki, deməli, M1 kütləli cisim üfüqi müstəvidə sükunətdə olan M2 kütləli cisimlə toqquşur. Toqquşma qeyri-elastikdir. Bizdən soruşulur ki, itirilən enerji tam enerjinin hansı hissəsini təşkil edir? Burada verilib, deməli, burada M1 2 kilogram, M2 3 kilogram, M1 kütləli cisim V sürətinə gedir. İkinci M2 kütləli cisim isə sürəti 0-dır, sükunətdədir. Bir soruşuluk itirilən enerjiyi, tam enerjinin hansı hissəsini təşkil edir. Bunun üçün biz birinci halda hesablaya görək, toqquşmadan sonra, qeyri-elastik toqquşmadan sonra cisimlər hansı sürətdə hərəkət edir. Əgər biz impulsun saxlama qanunu tətbiq etsək, onda M1 V bərabərdir. M1 üstə gəl M2, burası V eşdirib. Buradan V eşdirib bərabərdir. M1 V, M1 üstə gəl M2. Əgər qiymətdən qoyursa M1 2 kilogramdır. Bu da 2 üstə gəl 3. Burası V. Bu da eləyəcək 0.4 V. Deməli, tapdıq ki, toqquşmadan sonra cisimlər birlikdə 0.4 V sürətlə hərəkət edir. Burada tam enerji, deməli, M1 kütləli cismin enerjisi, kinetik enerjisi burada tam enerjini göstərir. Deməli, başlanacaq bu tam enerji, yəni birinci M1 kütləli cismin kinetik enerjisi bərabərdir. M1 V kvadratı bölünsün 2. M1 2 kilogramdır, 2 V kvadratı bölə 2. Buradan V kvadratı bərabərdir. Yəni, tam enerji V kvadratı bərabərdir. Toqquşmadan sonraki isə kinetik enerji, deməli, M1 üstə gəl M2 vurulsun V eşdirək kvadratı bölünsün 2. Bu da bərabərdir. M1 üstə gəl M2 bu 5 bölünsün 2. V eşdirək burada tapdıq 0.4-dür. Bu da 0.16 V-nin kvadratı. Bu da bərabərdir. 0.16 2-yə 0.18 5-ə vuranda eləcək 0.4 V-nin kvadratı. İndi əgər biz burada itirilən enerjini tapsaq, itirilən enerji, deməli, Y itirilən enerji bərabərdir. Y K1 çıxsın, Y K2. Bu da bərabərdir. Y K1 burada V kvadratı çıxar 0.4 V kvadratı, bu da 0.6 V-nin kvadratı. İndi itirilən enerji tam enerji hansızdan təşkil edirsə, yazılır buradan Y itirilən bərabər, bölünsün Y, K1, bu da bərabərdir. 0.6 V kvadratı, V kvadratı bərabər bu da eləyir. Xisar gedir, qalır 0.6. Bunu da biz yaza bilərik. Deməli, 10.6, bu da 2-yə sədəsi olur, 5-3. Deməli, itirilən enerji tam enerjinin 5-3 hissəsini təşkil edir.